Belə əziz tamaşaçılar, çağrı efirdədir. Xatırladıram, 510-0204 və 69-74 SMS ünvanımız açıqdır. O ki, qaldı əlimdə tutuğum Herba Flora jurnalına. Xatırladıram ki, Herba Flora jurnalı köşklərdə, kiosklarda, köşklərdə və poçtamlarda var artıq və əgər siz əldə etməkdə çətinlik çəkirsinizsə, hər dəfə də bir SMS, ən azı bir SMS gəlir ki, Herba Flora jurnalını hardan tapaq. Mən də deyirəm, poçtamlarda da var, köşklərdə də var. Amma buna baxmayaraq, yenə də çətinlik çəkirsinizsə, o zaman 012-437-28-10 nömrəsini zəng vurun. 012-437-28-10 nömrəsini zəng vurmaqla siz Herba Flora jurnalını əldə edə bilərsiniz. Belə ki, son zamanlar Herba Flora jurnalında bizim verilişdə səsləndirməyə vaxtımız çatmayan SMS-ləri də səsləndiririk. Bax, elə biraz bundan qabaq Enurezlə bağlı xanım sual verdi. O zaman əgər Herba Flora jurnalını əldə etsəz, Enurezlə bağlı da səhifə var. Yəni, oradan da kifayət qədər məlumat ala bilərsiniz. Bundan başqa, əgər İstəyirsinizsə ki, kifayət eləmirsə məlumat, o zaman 3wherbaflora.saytına girməklə siz yenə də informasiya ala bilərsiniz. Yəni, bütün bu informasiyaları əldə edə bilərsiniz. O ki, qaldı Herba Flora şirkətinin son məhsullarına bayaq yağların adını çəkdim. Məsələn, masaj yağı Fita Oil. Fita Oil brendi ilə gedir. Fita Oil masaj yağı. Bu, birbaşa Herba Flora şirkətinə aid olan məhsuldur. Məsələn, bir də badam yağı. Mən niyə görə bu məsələni xüsusi vurğulayıram, Fita Oil brand, Herba Flora şirkəti. Mən inandığım bir şirkətin işindən danışıram, mən gördüyüm bir şirkətin işindən danışıram. Ona görə də onun istehsal etdiyi məhsulların da saflığından və sağlamlığından danışmağa qorxmuram, çəkinmirəm və arxayınca danışa bilirəm. Buna görə də məsləhət görürəm ki, əgər siz hər hansı bir masaj yağı və yaxud da ki, kosmetik olaraq badam yağından istifadə eləmək istəyirsinizsə, qara zirə yağından istifadə eləmək istəyirsinizsə, zəyərək yağından istifadə eləmək istəyirsinizsə, o zaman Fita Oil Herba Flora şirkətinin məhsulunu apteklərdən soruşun. Bizim telefonlarımız açıqdır və SMS nömrələrimiz də açıqdır. 510-0204 və 69-74 SMS ünvanımız açıqdır. Qaldı ki, SMS-lərin içində bir neçə məni maraqlandıran məsələ oldu ki, elə bax bu mövsümlə əlaqədar yenə də bax öskürək yazır ki, boğazım qıcıqlanır, öskürək tutur, az qalır ki, öskürəkdən boğulum, məsləhət üçün təşəkkür edirəm, əvvəlcədən təşəkkür edir tamaşaçımız. Və yenə də öskürək, yəni uşağın öskürək var, amma keçmir, müalicə də aparıblar, keçmir. Yəni yenə də, bax, dünənlərdə belə bir SMS gəlmişdi. Bütün bunlarla bağlı indi biz cavab verəcəyik. Mən amma istəyərdim ki, bayaq bir zəng oldu. Zəngdə də, demək, tamaşaçımız buyurdu ki, heç bilinməyən etiologiyası bilinməyən hər hansı bir şiş var boğazında, boğulur, neynir. Biz bilmədən buradan diaqnoz qoya bilmirik. Görmədiyimiz bir şeyi də deyə bilmirik. Siz əgər onu tam orada diaqnozu yoxdursa, biz nəsə buradan deyə bilmərik və buna da heç bir ixtiyarımız da çatmır. Gülər xanım, istəyərdim ki, bax bu öskürəklə, mövsümü öskürəklərlə bağlı, sonra allergik simptomlarla bağlı, yəni biraz danışasınız, izahat verəsiniz. Buyuruz. Ümumiyyətlə, insan orqanizmi mövsüm dəyişdikcə, yəni iqlim dəyişdikcə, orqanizmada da dəyişikliklər gedir. Bu o demək deyil ki, mövsüm dəyişəndə insanda təzə bir xəstəliyə əmələ gəlir. Yox, bu sadəcə olaraq xəstəliyin kəskinləşməsi gedir. Yəni isti mühitdən soyuq mühitə keçəndə, buna uyğun olaraq orqanizmdə xəstəliyin kəskinləşməsi gedir. O cümlədən bronxit kimi xəstəliyin. Bax, bu öskürək simptomları bronxitin bir növüdür. Boğulma tumalayla obstruktiv bronxitin bir növüdür. Yəni bu adətən xəstə, yəni bunu müalicəsində ümumiyyətlə ətraflı yanaşmalıdır. Nəinki öskürəyi qaldıran preparatı qəbul etməlidir. Həmçinin antihistamin təbiətli preparatlar, allergiyanı götürən dərman qəbul etməlidir. Yalnız bunları edəndən sonra onda deyə bilər ki, xəstəlik müalicə olundu ya yox. Yoxsa sadəcə olaraq 2-3 gün ərzində bir preparatı qəbul edib desin ki, bu öskürək kəsilmədi. Mənə elə gəlir ki, bu üzr istəyirəm, Gülər xanım, belə bir bizdə psixologiyamızda belə bir şey yaranıb. Birinci, biz azərbaycanlılar həkimə getməyi xoşlamırıq. Ta ağır vəziyyətə düşməyənəcən. Mən özüm də elə bunu, yəni özümdən götürürəm, amma başqalarını qınamıram. İkinci məsələ, elə ki, belə bir şey olan kimi, soğuq olan kimi, iltihab olan kimi antibiotiklərdən nə isə götürüb öz başına atmaq, ya vurdurmaq və s. Nəticə, biraz da fəsadlaşanda artıq onda həkimə müraciət eləyirik ki, ay həkim, ay canım, vay öldüm, ay öldüm. Vay öldüm, ay öldümün də ardı çox çətin olur. Ona görə mən demək istəyirəm ki, yəni
Əslində qalanda dərman preparatlarından istifadə etməzdən əvvəl bir həkimlə iş olmasa məsləhət. Heç olmasa zəng gəlib həkimlə bir məsləhətləşsələr daha yaxşı olar. Füzuli müəllim, yəqin ki, bir əlavəniz olmamış deyil, buyuruz. Bəli, çox indiki dövrdə hal-hazırda öskürək xəstəlikləri mövsüm olaraq deyərdim ki, çoxalıb. Yəni bu vaxtlarda həm allergiya meyilli öskürək rinitlər, öskürək biraz çoxalıb, həm də ümumiyyətlə bu vaxtlar biraz orqanizmdə, immun sistemdə problemlər olur. Çünki qış fəslində ola bilər ki, qidalanmada biraz məsələn meyvə, göyərti az qidalanır və buna görə də bu xəstəliklə biraz artım olur. Mən bunlara bəzi bitkilər gətirmişəm. Yəni bu bitkilərdən hazırda, yəni təzə halda da istifadə eləmək olur. Yəni bunu mən gətirməkdə məqsədim odur ki, yəni bilsinlər ki, bundan təzə halda da istifadə eləmək olur və bu hazır belə qablaşdırılmış formada da gətirmiş. Yəni bu formada da istifadə eləmək olur. Yəni burada məqsəd mən çatdırmaq istəyirəm ki, dərman bitkisini tək o demək deyil, gedib biz deyən kimi alıb istifadə etsinlər. Yəni burada maraq odur ki, dərman bitkilərini yaxından tanısınlar. Məsələn bu zəncirotu bitkisi. Bu zəncirotu bitkisini zəhmət olsa onu göstərəsiniz. Bu zəncirotu bitkisi özü tərkibində zəngin inulin olan bir kökləri istifadə olunur bunun. Zəngin inulin var. Və bu inulin bu yaşıl hissəsində də var. Amma azdır biraz yaşıl hissəsində. Məsələn bunun yaşıl hissəsindən salatlarda istifadə edə bilərlər. Adi salat düzəldən zaman bunun yaşıl hissəsindən doğranılır, salatlarda istifadə olunur. Kök hissəsi isə uzun sürən öskürək xəstəliklərindən, uzun sürən öskürək xəstəliklərində bunun kök hissəsi inulin olduğundan çox güclü antibakterial bir maddədir inulin və buna görə də həm də bəlğəm gətiricidir. Buna görə də bundan istifadə olunur. Üzr istəyirəm, Füzuli müəllim, hətta onun ortasından bir stirjin kimi çıxır. Bəli, bəli, budur. Onun deməli, da ən azı 100 ədədini yığıb, spirtin içində saxlayıb, zob xəstəliyində yodla çox zəngindir. Bəli, bəli, yod, bunun tərkibində çoxlu yod var və eyni zamanda bunun haqqında hədis də var. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, cənnətdən mələklər gətirib suladığı bir bitki var. Yəni o bitki bəzi alimlərin fikirlərinə görə kasnı bitkisidir, bəzi alimlərin fikirlərinə görə zəncirotu bitkisidir. Yəni bu ikisi də bir qohum bitkidir və tərkibləri də demək olar ki, bir-birləri oxşardır. Yaxındır. Bu bitkini, bax bu formada da istifadə, bu bitkini biz belə kökünü üyütmüşük, bunu bir balacana odda qızardırlar, bundan çox gözəl bir kofe əmələ gəlir. Yəni kofenin ziyanlı xüsusiyyətlərindən yaxa qurtarmaq istəyirlərsə və belə deyək ki, səmərə də görmək istəyirlərsə bu kofedən istifadə eləsin. Yəni özləri yəni, zəncirotu qəhvəsi. Bəli, zəncirot. Çox gözəl də dadlı da bir kofesi olur. Bundan əlavə bunun özünün əzməsini, bu bitkinin özü əzilir və bu ət maşından da keçilir və yaxud da əzilir. Bu dəriyə sürtülür. Dəridə o çillər olur, məsəl üçün müəyyən çillər olur, xallar olur, ziyillər olur. Bunların hamısını götürür. Demək, dəri ləkələrində əla bir... Bəli, dəri ləkələrində, bunun özünün. Və yaxud da bunun özü yarım kilo bundan yığılır, yarım kiloqram suyun içərisində 10-15 dəqiqə qaynadılır və elə həmin suda saxlanılır, soyudulur, süzülür və bu su ilə bədən masaj olunur. Və bu bütün dəri çillərində zaten əvəz olunmaz bir şeydir. Sonra bağa yarpağı bitkisi. Lanset varı bağa yarpağı. Bəli, bağa yarpağı bitkisi bunun tərkibində saponinlərin miqdarı çoxdur. Yəni saponinlər nədir? Saponinlər o deməkdir ki, ağır vəziyyətdə olan xəstəni vəziyyətini ya həmin anda vəziyyətini yaxşılaşdırmaq üçün maddələrdən biridir saponinlər. Və zəngin selih var. Bu selihin sayəsində, saponinlərin sayəsində bu çox güclü bəlğəm gətiricidir. Yəni bəlğəmdən xilas olmaq üçün ən gözəl vasitələrdən biridir. Bunun qurusunun hər şeyi istifadə olunur. Toxumu da istifadə olunur, kökləri də istifadə olunur. Bax belə formada da yığılıb istifadə olunur. Yəni çox güclü bəlğəm gətiricidir. Burada məqsəd də kirpişli epitel hüceyrələr var bronxlarda. Bunların fəaliyyətini artırır və bunun sayəsində də bəlğəm gətiricidir. İndi mən bunların qarışığına bir preparat hazırlayacağam. Bu isə əmənköməncidir. Bunun tərkibindəki olan maddə malvin maddəsi çox güclü bakterasit maddədir və bunun da tərkibində selih var. O da öskürək əleyhinə istifadə olunur. Bəli, öskürək əleyhinə də istifadə olunur, mədə yarası əleyhinə də istifadə olunur, amma burada bunun tərkibindəki selih ilə bu bağa yarpağın tərkibindəki selihdə fərq var. Deməli, əmənköməncinin tərkibindəki olan selihli maddə qurumur. Yəni o deməkdir ki, məsələn, bəzən adamlar deyir ki, mənim boğazım quruyur, bundan tez-tez öskürürəm. Onda o zaman bu ikisinin qarışığı əvəz olunmaz bir şeydir. Yəni həm bəlğəm gətirici kimi, həm də qurumayan seliklər kimi bu əvəz olunmaz. Bir emulsiya kimi. Bəli, emulsiya kimi. Sonra bağa yarpağı özü əzilir, bu yarpaqlar əzilir, zobun üzərinə qoyulur. Yəni müəyyən vaxtdan sonra düyünlü zobu kiçildir bağa yarpağının özü. İndi mən burada bir hazırlayayım. Deməli, əmənköməncə bitkisi ilə bağa yarpağı bitkisinin qarışığından
bunları deməli çəkirik. Sonra dadlı dad verici kimi nanə də bir balaca qatırıq. Dad verici kimi, yalnız dad verici kimi. Və bunun üzərinə bir balaca da həm dozada doşab və bal əlavə olunur, qarışdırılır. Bir həftədən sonra çox güclü bir məzun əmələ gəlir. Bundan istifadə edə bilər. Təşəkkür edirəm. O zaman siz başlayırsınız hazırlamağa. Biz də zəngləri hazırlayaq. Buyurun, buyurun, siz hazırlayın. Mən də zənglərdən qəbul edeyim. Alo. Alo. Tamaşaçılarımız deyəsən gözləməyə bəzən səbirləri çatmır. Alo. Bəli. Salam Fikret müəllim. Əleyküm əsalam. Mənim sualım özümlə bağlıdır Fikret müəllim. Ödlə bağlı, bəli. Bəli. Elə bir ki, əl dırnaqlarımın üstü dalğa-dalğa olur. Dalğa-dalğa elə bir böyüyür. Bəli. Həmçində üzr istəyirəm, ayağımda da elə bir ki, bütün dırnaqlarımın üstü belə dalğa-dalğa olur, uzandıqca haçalanır. Parçalanır, bəli. Bəli, bilmək istəyirəm Fikret müəllim, bu hansı orqanla bağlı ola bilər? Bu əslində kalsium, buyurun sizin müəllimiz. Bu, bəli, kalsium badəsi ən çox qaraciyər mənşəli olur. Bəli, qaraciyər mənşəli olur. Əgər uzununa, sizin haçalanırsa uzununa haçalanır, yoxsa elinə haçalanır? Elinə haçalanır. Yəni, rəngin də dəyişirmir, sarımtıl, ağımtıl. Bəli, qaraciyər mənşəlidir. Yəni, bu, siz qaraciyərinizi bir müayinə elətdirin. Bəzi hallarda mədə-bağırsaq mənşəli də olur, amma çox hallarda qaraciyər mənşəli olur. Mən müayinə elətdirdim, dedi ki, elə bir ki, qaraciyərdə piylənmə gedir. Bəli, bəli. Bizi sadəcə ora burada metabolizm pozulur və kalsiumun hüceyrə çatdırılma məsələsi var. Bayaqdan elə ondan danışırıq. Yəni, hüceyrə, ola bilir ki, bədəndə kalsium var, məsələn, tutaq ki, amma və yaxud da ki, siz kalsanatlarla, məsələn, tutaq ki, kalsiumla zəngin nəyisə yeyirsiniz. Tutaq ki, amma hüceyrə onu qəbul etmir. Bax, bu məsələ var. Bunun üçün də qaraciyər yaxşı işləməlidir. Mədə yaxşı işləməlidir. Mədə altı vəz yaxşı işləməlidir. Gülər xanım, əlavəniz varsa, nəsə buyuruz, nəsə? Əlavəm odur ki, yəni bu kalsiumu qəbul edir, amma bunun orqanizmində çatmır hüceyrə. Əlbəttə ki, bu sorulmanın, mədə bağırsaq problemlərinin nəticəsidir. Yəni biz ətraflı bu müayinə olunmalıdır. Sadəcə simptomatik yox. Təşəkkür edirəm, çox sağ olun. Alo. Alo. Bəli. Salam əleyküm. Əleyküm əsalam. Bağışlayın, mənim sualım boğazından əlaqədərdir. Mənim vəzilərimdə problem var, şişkinlik var. Boğaz vəzilərində, badamcılarda. Bəli, o masajdan sonra əmələ gəlib məndə. Necə? Masajdan sonra olub məndə. Xəstəlikdən sonra. Bəli, bəli, masajdan sonra. Aha. Masajdan sonra olub? Bəli, bəli. Siz boğazınızı masaj elətdirirsiniz, yoxsa? Prosta bilirsiniz, boyun hissəsini də, daldan boyun hissəsini masaj eləyəndə ondan sonra əmələ gəlib məndə. İndi bir də həm ağrı verir, həm də şişkinlik yaranıb. Gedib ucaya saldırmışam, deyiblər ki, əziblər. Şübhəsiz. Bax, bu əziblər sözünü mən istəyirdim elə, bax, buna gəldi, çıxdı. Təşəkkür edirəm, çox sağ olun. Biz çox zamanlar bu osteoxondrozlarda, boyun ağrısında, nə bilim, müxtəlif masaj deyən kimi o dəqiqə yumruqların düyünlüyürlər, düşürlər bu həmən yeri əzməyə. Əslində qalında masaj əzmək deyil. Masaj həmən sahəyəni, həmən nahiyənin hüceyrə səviyyəsində yavaş-yavaş aktivləşdirmək, dərini qızışdırmaq, qıcıqlandırmaq və həmən yerin aktivliyini bərpa etmək lazımdır. Amma buyuruz üzülməlim. Biz isə qısa reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra bir yerdə olacaq, bizdən ayrılın. Saniyədə 21 megabitə qədər sürəti olan yeni nəsil limitsiz internet ayda cəmi 9 manata. Danış görüm, nədəsən? Həsim kimi bütün bədənim əsir. Ağrım yiyən yerim yoxdur. Lap sənin kimi. Mən ağrımıram. Top kimiyəm. İnanmırsan, havalam. Qadrum. Herbaflora içersen, benim kimi edersen. Herbaflora, bitki ve fito çaylarını aptek ve dükkanlardan soruşun. Fanta Gənclik Festivalı ilk dəfə...